Mən buradan müraciət edirəm Türkiyənin Cumhurbaşkanı hörmətli Rəcəb Tayyip Erdoğan'a. Mən buradan müraciət edirəm Türkiyəni idarə edən rəsmilərə və müxalifət partiya sədrlərinə. Türkiyənin Cumhurbaşkanı, Türkiyənin rəsmiləri mütləq Azərbaycanda baş verən bu hadisəni bilməlidirlər. Və İlham Əliyevdən ən azı xahiş eləməlidirlər ki, dövləti dövlət kimi idarə edəsinlər. Ordusuna qarşı bu qədər amansızcasına cinayət törədilən bir ölkənin başçısı tədbir görmürsə, hörmətli Rəcəb Tayyip Erdoğan beləsinə etibar eləmək olmaz, inanmaq olmaz. Baxın, Qurban müəllim.